Vətən uğrunda döyüşlərə qatılan igidlərimizdən biri Cəbrayıl rayonunun Göytəpə şəhər sakini Qazi Faris Hidayətoğlu Ağayevin bir neçə gün əvvəl sosial şəbəkələrdə videoları yayımlanmışdı. O, müalicəyə ehtiyacı olduğunu bildirmişdi. Elçin Lembaranski Instagram hesabında Qazimizlə bağlı paylaşım edib. Videoda Faris Ağayev bildirir ki, o, cəsur döyüşçü medalı ilə təltif olunub. Eyni zamanda Qazi kimi 3-cü qrup əlilliyi təyin olunub. Mən Ağayev Faris 3-cü qrupla əlilliyindən təyin olunmuşam.